Kızım, bir zeyn vurup Fyodor İspanisi çağırmamış. Çağırırım. Bu sensen Fyodor İspanis? Bəli, mənəm əşim. Necə bilirsən Fyodor İspanis? Belə bir gündə, belə zamanda 17-18 yaşında kızın qəm yeməyə haqqı varmı? İndi düzü bu vəziyyətə baxır. Əgər imtihandan kesilibsə, iki alıbsa, onda biraz kədərlənə bilər, ancaq gerek gəl kitablardan yapışsın. Əgər kitablar yanındadırsa, o zaman kədərlənməsin. Onun gələcəyi var. O ki qaldı bizə, biz daha yola axıra vurmuşuq. Biz deyil. Bizim axşam məktəbində yaşlı adam çoxdur. Mərhaba, həkim. Heç eşitmisən, telefonçu özü söhbətə qarışsın. Ağlabatan sözdürsə, qoy desin. Siz təhsilinizi artıra bilərsiniz. Təcrübəsi olan adamlar nəzəriyyəni asan qavrayır. Axı, ay qızım, o təzə maşınlar haqqında nəinki kitab, heç təlimatı yoxdur. Mən sizin üçün nə lazımdırsa taparım. Bu da bizim zəmanə gəncləri. Ona məsləhət vermək istəyirsən, amma o sənə ağıl öyrədir. Qızım, bəs... Sənin adın nədir? Mənə belə gəlir ki, bu qəşən qızın adı Mehribandır. Adı da Mehribandır, özü də.